2019-cu ilin dövlət büdcəsi zərfi Milli Məclisin mədəniyyət, əmək və sosial siyasət, ailə, qadın və uşaq məsələləri, elm və təhsil, səhiyyə komitələrinin birgə iclasında müzakirə olundu. Milli Məclisin əmək və sosial siyasət komitəsinin sədri Hadır Əzəbli bildirdi ki, son 10 ildə ölkədə bir sıra sahələr üzrə xərclər azaldılsa da, sosial sahəyə ayrılan vəsaitlərin məbləği artırılıb və dövlət büdcəsi əhalinin güzaranının yaxşılaşdırılmasına yönəlib. Gələn il üçün sosial məqsədlərə 8 milyard 265,8 milyon manat vəsait nəzərdə tutulub. Bu da büdcənin 33,4%-ni təşkil edir. Bax, bu rəqəmlər gələn ilin büdcəsinin bir daha bilavasitə sosial yönümlü və digər rəqəmləri də əlbəttə biz səsləndirsək, investisiya tutumlu olduğunun bariz nümunəsidir. Maliyyə Nazirinin birinci müavini İlqar Fətizadə dedi ki, büdcə layihəsi hazırlanarkən xam neftin satış qiyməti 60 dollar səviyyəsində götürülüb. Onun sözlərinə görə, 2019-cu il dövlət büdcəsinin gəlirləri ümumi daxili məhsulun 18% həcmində olmaqla mütləq ifadə ilə 22 milyard 918 milyon manat təşkil edəcək. Bu da cari illə müqayisədə 769 milyon və ya 3,5% çoxdur. Gəlirlərin 9 milyard 217 milyon manatı və ya 40,2% qeyri-neft sektoru üzrə, 13 milyard 700 milyon manatı isə 39,8% neft gəlirləri fonduna düşəcəkdir. Hesablama Palatasının sədri Vüqar Gülməmmədov məlumat verdi ki, Dövlət Sosial Müdafiə Fonduna dövlət büdcəsi öhdəliklərinin məbləğinin müəyyənləşməsi işinin yekunlaşdırılmaması büdcə vəsaitlərinin proqnozlaşdırılmasının səmərəlliyinə mane olur. Vüqar Gülməmmədov təhsil xərcləri ilə bağlı proqnozlara da toxundu. Hesablama Palatası tərəfindən kənar dövlət maliyyə nəzarəti tədbirlərində müvafiq normativlərin müəyyənləşdirilməməsi səbəbindən rayon məktəbə qədər təhsil müəssisələrinin bir uşaq günə düşən ayrılan vəsaitlərin ölkə üzrə çox müxtəlif olduğunu, bəzi inzibati vahidlər üzrə isə kəskin fərqləndiyini, mövcud olduğunu müəyyən etmişdir. Növbəti büdcə ilində dövlət məktəbə qədər təhsil müəssisələrində ərzaq xərcinin hökumətin müəyyən etdiyi illik xərc normativə uyğunlanması bu fərqlərin aradan qaldırılmasına mümbit şərait yaratmış olacaqdır. Parlamentin Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov onkoloji xəstəliklərdə şiş əleyhinə preparatların alınması üçün vəsaitin artırılmamasından giləyləndi. Bu rəqəm neçə illərdir, bu ildə yenə dəyişilməz qalaraq cəmi 31 milyondur. Bu preparatların həddən artıq bahalı olmasını nəzərə alaraq və yeni target, hədəf müalicə üsullarının həyata keçirilməsini və yeni preparatların meydana çıxması, bu preparatların maliyyə tutumunun yüksək olmasını nəzərə alaraq mənə belə gəlir ki, bu vəsaitin qaldırılmasına böyük ehtiyac var. Bu vəsaitin həcmi kifayət etmir və xəstələr adekvat, bu ağır xəstələr adekvat müalicə ala bilmirlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dedi ki, Dövlət Sosial Müdafiə Fondunun xərclərinin 95%-dən çoxu əhaliyə ödənişlərdir. Bu ödənişlər vasitəsilə ölkədə pensiyanın orta məbləğinin artırılması və 240 manatı kesməsi planlaşdırılır. Bugün ünvanlı sosial yardım sahəsində aparılan işlər, bəli maddi məişət şəraitinin yoxlanılması, ümumiyyətlə bu mexanizmin həyata keçirilməsinə nəzarətin formalaşdırılması və mexanizmin təkmilləşdirilməsi nəticəsində həm büdcə vəsaitinə kifayət qədər ciddi şəkildə qənaət edilmişdir. 80 milyon manata yaxın bizim qənaətimiz gözlənir ilin sonuna qədər. Eyni zamanda ünvanlığın təmin olunması sahəsində ciddi iş aparılmışdır ki, həqiqətən də haqqı olan insanlar bu yardımdan istifadə edə bilsinlər. Digər tərəfdən ünvanlı sosial yardım mexanizminin özünü məşğulluq mexanizmindən əlaqələndirilməsi təmin edilmişdir və artıq gələcək ildən minimum kvotalar müəyyən edilmişdir. Ünvanlı sosial yardım alanlar özünü məşğulluq proqramına cəlb olunan şəxslərin içərisində 40%-lik bir paya malik olacaqdır. Mədəniyyət Naziri Əbülfəz Qarayev dedi ki, mədəniyyət sahəsinə ayırmaların edilməsi, iyanələrin verilməsi sponsorluq qanunvericilik çərçivəsində həll olunmalıdır. Bugün dünyada mədəniyyət anlayışı həm mənəviyyətlə yanaşı bir kreativ
sənaye kimi də qəbul olunur. Kreativ sənaye yaradılması üçün burada hər bir sahənin özünün maliyyələşdirilməsinə, özünün vəsaitin əldə olmasına imkanı yaratmaq deməkdir. Və bu sənaye artıq dünyada çox böyük bir biznes imkanlarına malikdir. Əfsuslar olsun ki, Azərbaycanda çox vaxtı biz daha çox dövlətdən gözləyirik. Bu dövlət niyə onu eləmir, dövlətin niyə imkanı yoxdur və s. Bu, ümumiyyətlə, cəmiyyətdə kreativ mühitin formalaşdırılması bugün nazirliyin qarşında duran mühüm məsələlərdən biridir. Və burada biz nəinki dövlət orqanlarından geniş ictimaiyyətin iştirakı ilə keçiriləcək böyük islahatların asanasındayıq. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynov isə zorakılıq hallarının aşkarlanması ilə bağlı qaynar xətlərin yaradılmasını, eyni zamanda belə şəxslər üçün sığınacaqların ayrılmasının vacibliyini vurguladı. Müraciət əsasında zorakılığın hər hansı bir növünə və ya da valideyn məsuliyyətsizliyinə uğramış uşaqların müvəqqəti yerləşdirməsi üçün mütləq sığınacaqların yaradılması və müvafiq multidisiplinar komanda həyatı ilə təmin edilməsi önəmlidir. 2019-cu ilin dövlət büdcəsi layihəsinin Milli Məclisin komitələrində müzakirəsi davam etdirilir və növbəti həftə plenar iclasın müzakirəsinə çıxarılması gözlənilir.